üçüncü gündə mənə sırf lazım olan balagız yox, Ruhiyyə xanım yox, mənim balam lazımdır. Bugün balagız xanımın səhvi olduğuna görə boşanmışamsa, sabah Ruhiyyə xanımın səhvi olsa, mən səni boşamışam. Gəlin məhkəmədən, sorğu göndərirsiniz, bəli, bugün mən də razıyam. Görək boşananda birinci ərzəni kim yazıbdı? Ondan bəllidir. Bugün mən boşanmışam səndən. Sən məndən boşanmamsan. Xeyr, mən boşanmışam. Bu günlər mən bizim ailə işimiz müzakirə olunmur burada. O bilmir nə danışsın. Və balaqız deyir ki, mənim uşağımı yoxa çıxaran ögey anadır. Ögey anadır, xoş qədəm xanım. Balaqız deyir. Bugünkü gündə o uşaq birinci sağ olun, əziyyət çəkilsin. İkinci, hüquq mühafizə orqanları var. Onlar araşdırıb, ortaya hər bir şey çıxartacaqlar. Bir də ki, fikirləşin ki, dövlət boş-boşuna 3 dənə uşağın atanının himayəsinə verə bilməz. Doğru, boş-boşuna. Doğru. Prokurorluğun sənəti var. Mən onu nə tərdiyisizsə gətirib ortaya çıxarda bilərəm. Orada gətirin də, gətir ortaya çıxart da görək nədir o. Baş üstə, mən o sənədləri, o uşaqların döyülüb cərimə verilməsini... Şər böhtan da, hamısı şər. Cəza verir. Yalan deyir, hamısın yalan deyir. Başqadan xan, olar sual verin. Yalan deyir. Cərimə belə edilib, hə? Uşaqlar burada ona görə. O verəklən hamısına baxaz. Mən iddia qaldım, bugünkü günsümə hərəmdən mən boşanmışam. Boşanma ərzəsini mən vermişəm birinci. Ondan sonra mən uşaqlarımı tələb eləmişəm. Uşaqlarımın 10 yaşı olduğu üçün mənim uşaqlarım atasını seçibdi. Mənim ama balaca kızımın 6 yaş. Majal verdi ana. Majal ver. Bir dəqiqə, anam kim majal vermiş? Bir saniyə, bir saniyə, bir saniyə. Bir saniyə. Yox. Bir dəqiqə, bir dəqiqə. Təsdiq eləyirəm. Bir daha təsdiq elədin ki, mən kiməm? Bax, elə majal verdiyim, bax, o necə tonda dedini, elə tonda qışqırıb balalarına sahib olardı. Eldəniz bəy, xoş gördük sizi. Alo. Xoş gördük, haradan zəng eləyirsiniz? Masazırdan. Ruslanı, yəni dəqiq bu şəkildəki... Bəli, bəli, qara kofta geyinib, əlində də qara şal var. Ona mən deyir, yaxınlaşdı mənə, mən deyir ki, bir mağbul ver. Mən dönə ala bilərdim, dedim alaram mən sizə. Aldım, verdim dönəni, yedi, ayran da içdi. Dedim, adı qalma yerin yoxdur da, gəl evimi gözlədim. Nə vaxt görmüşdünüz? Ruslanı nə vaxt gördünüz? Deyib, bu bir saat, iki saatdir. Ay qardaş, bəs bizim efirimizdə bu axtarılır. Niyə demədin ki, sən axtarılır? Mən bilmədim axı. Mən evə gəldim, sevdiri açdım, baxdım, gördüm ki, bu həmən uşaq. Aha. İndi siz ora həmən yerə gedə bilərsiniz, bəlkə oradadır. Mən hazırı, indi hazır dostum, mən hazırı keçmişdim, baxdım, yoxdur. Mən evimi göstərdim ki, gəl qal burada, evin yoxdursa gəl qal burada, ona da kimsə nədə nə qayrıb, neyinibsə ağlıydı, suyun içindiydi, yağış sandırmışdı ona. Vay, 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 yazıq uşaq. Ona mən dedim ki, gəldi qal burada, evimi də göstərdim, gəlsizdim evimə. Dedim ki, gəl burada otur, mən indi arası görəm, nə qayıcam, mən... Tapılacaq, inşallah tapılacaq, bala qız, tapılacaqdır, ağlama. Heç nə demirəm, boş qədər balam, bircə mənim balam tapılsam, efirə çıxsam, hər kəs şahid olsun mənim balamın sözlərinə. Onu mən yazdım, gəldi, o vadinlərini mən... Söz tapıb deyə bilmirəm ki, elə ana sanda niyə uşağı adıcı diləndirirsən? Mən onu bir də onu sual vermək istəyirəm ona. Anasına sual vermək istəyirsən? Bəli, bəli, bəli. Sən nə bilirsən ki, o ana nələr çəkib? Onun burada gözyaşları, reklam arasında o qadının hönkürtüsünü siz görsəydiniz, bu sualı heç ona verib ürəyini daha da yaralamazdınız. Bu mənəzi yaxşı, elə də niyadır uşağın əli, başı... Uşaq atasının yanından gedib, qardaşım. Efirə qoşulan adamla mən heç razı deyiləm, o yalan deyir. Aydın deyir, Dəniz, çox təşəkkür edirəm. Yalan deyir, o kimdirsə, elə məhərəm tərəfdən də zəng eləyir. Yalan deyir. Nə yaxşı atan günahlandırmadı. Atadır birinci evdə uşağa tərbiyə verən. Ana deyil. Ata verir, sonra ana verir.